Salam dostlar, bugün qonaqlarımızla uğura gedən yolda qurduqları planlardan danışacaq. Elmanın məlumatlarını oxuyub bitirmək üçün mənə 4-5 saat vaxt lazım oldu. 22 yaşında bu qədər uğuru necə planlayıb, ətraflı özü danışacaq. Buyur Elman. Elman, xoş gəlmisən. Buyur, özünü təqdim elə. Gənclərimiz səni daha da yaxından tanısın. Elman Aslanov, 4-cü kurs tələbəsiyəm. Qüdrətli Azərbaycan Namına İctimai Birliyinin icraçı direktoriyam. Mən bugün sizə bu verilişin ərsə gətirdiyinizə görə sizə təşəkkürümü bildirirəm. Çünki bu veriliş özü elə müasir Azərbaycan gəncinin ictimaiyyətə təqdim olunmasında çox böyük əhəmiyyətə malikdir. Çox gözəl. Elman, sən təqdimatında dedim ki, 4-5 saat vaxtım getdi məlumatlarını oxumaqdan ötürü. Necə oldu ki, ictimai fəaliyyətə bu qədər tez başladın? 2008-ci ildən ictimai fəaliyyətlə məşğulam. Bu il artıq ictimai fəaliyyətlə məşğul olmağımın 10-cu ilidir. Artıq 10 ildir bu sahədə fəaliyyət göstərim və bu sahəyə maraq göstərməyimdə də əsas, mən deyərdim, mənim üçün motivasiya ilk dəfə başlayarkən bu fəaliyyətə Cənab Prezident tərəfindən 2009-cu ildə Azərbaycanda uşaq ili elan olundu və mən artıq 2008-ci ildə bu prosesdə müəyyən qədər iştirak etdiyimdən 2009-cu ildə ölkəmizdə dövlət uşaq siyasətinin həyata keçirilməsində nisbətən fəaliyyət göstərməyə başladım. Məsələn, biz xatırlayırıq, o vaxt 2009-cu ildə uşaq ili çərçivəsində ilk dəfə parlamentdə uşaqların iştirakı təmin olunmuşdu və ora seçilən bir qrup nümayəndə uşağın içərisində mən də var idim. Həmin vaxtlar ilk dəfə Azərbaycan Respublikası İnsan Hüquqları üzrə Müvəkkilinin, Ambudsman, hörmətli Elmira xanımın təşəbbüsü ilə Azərbaycan uşaq və gənclərin sülh şəbəkəsi yaradılmışdı və həmin şəbəkəyə üzv olaraq ilk çıxış etdiyim, ilk iştirak etdiyim tədbirlərdən biri də Milli Məclis oldu. Və orada artıq olarkən, o abu-havanı hiss edərkən mən də qarşıma qoydum ki, nə vaxtsa bu hədəfimə çatmaq uğrunda artıq fəaliyyətə başlamalıyam, məqsədə çatmaq uğrunda iş görməliyəm. Daha sonra Azərbaycan uşaqlarının ilk dəfə olaraq 1-ci Ümumi Respublika Forumu keçirildi. Bu forum günü bugünə qədər də davam edir və hər 2 ildən bir keçirilən bu forum artıq 4-cü Ümumi Respublika Forumudur və 1-ci forumda sadəcə üzv kimi iştirak edirdim. Daha sonra 2-ci forumda qrup rəhbəri olaraq çıxış etdim. 3-cü forumda həm moderator, həm aparıcı olaraq çıxış etdim və sonuncu, bu 4-cü forumda da artıq veteran kimi çıxış edirdim orada. Artıq uşaqlıq yaşını bir qədər geridə qoymuşduq. Daha sonra bu sonuncu illərə gəldikdə bir çox tədbirlər həyata keçirilir ki, bunlar da artıq sırf fəaliyyət istiqamətimi Dağlıq Qarabağ probleminin dünya ictimaiyyətində çatdırılması və həmçinin Xocalı soyqırımının, ermənilərin törətdikləri soyqırımının dünyaya çatdırılması istiqamətində fəaliyyət göstərməkdən ibarətdir. Və bu istiqamətdə də Qüdrətli Azərbaycan Namına İctimai Birliyində icraçı direktor olaraq fəaliyyət göstərirəm və təşkilatımız tərəfindən bir çox işlər görülmüşdür və elə 2016-cı ilə bir layihə başladıq. Soyqırım törədən şəxslərin cəzalandırılması haqqında qanun layihəsinin yazılması, onun təqdim olunması, ictimaiyyətə geniş müzakirələr aparıldı. Milli Məclisdə çox böyük ictimai müzakirələr oldu və sonunda qanun layihəsi hazırdır. Artıq biz onu göndərmişik Cenevrədə beynəlxalq hakimlər tərəfindən ekspertizadan keçirilməyinə. Həmçinin ölkə daxilində ölkəmizin iqtisadi tərəqqisinin nümayiş olunmasında bir çox tədbirlərə layihə rəhbərliyi etmişəm. Sonuncu keçirilən güclü iqtisadiyyatın Azərbaycan modeli layihəsi də bunlara misaldır. Güclü iqtisadiyyatın Azərbaycan modeli layihəsi bir ay mütəmadi olaraq ölkəmizin regionlarında və Bakı şəhərinin rayonlarında keçirildi və çalışırıq fəaliyyətimizi sırf ölkədə bu sahənin, ümumiyyətcə, deyəyim ki, bu sahənin bütün sahənin inkişafında şaxəli şəkildə həyata keçirək. Mən istəyirəm biraz da Mənim Hüququm Var adlı layihəni təlim şəklində keçmişsən. 4 günlük təlim olub. Biraz bu təlimdən danış, kimlər iştirak edirdi, əsas mövzu nə idi, məqsəd nə idi bu təlimi keçirməkdə? Mənim Hüququm Var layihəsi keçirilib əsasən 4 ölkə üzrə götürdüyümüz 4 regionda keçirilib. İlk və bağlanış mərasimləri Bakı şəhərində oldu. Daha sonra Lənkəran şəhərində, Şəki şəhərində və Gəncə şəhərində həyata keçirildi. Bu layihə əsasən erkən nigahlara qarşı mübarizə tədbirləri idi. Burada əsasən biz önəm verdik həm qadınların çox olduğu bölgələrə, həm də gənc qızların bu cür erkən nigahlara daha çox
vadar edildiyi bölgələrdə həyata keçirilsin və tədbirdə iştirak edən həm uşaqların, həm gənclərin fikirləri səsləndirildi və yekunda Bakıda keçirilən tədbirdə onların da təklifləri aidiyyəti qurumlara təqdim olundu. Bu tip layihələr əsasən erkən nigahların qarşısı alınması istiqamətində göstərdiyimiz fəaliyyətin göstəricisidir, belə deyək. Bax, biz tolerant ölkəyik. Tolerantlığımızla yanaşı öz dinimizə və dəyərlərimizə də bağlıyıq. İslam oyunları ölkəmizə çox yüksək səviyyədə keçirildi və sənin də həmin ərəfədə İslam həmrəyliyi gənclərin gözü ilə layihəsi həyata keçirildi. Biraz istəyirəm bu barədə danışasan. İlk dəfə başladıq Bakı 2015 ilk Avropa oyunlarından. Həmin oyunların keçirilməsi ərəfəsində artıq bildiyimiz kimi sosial şəbəkələrdə aktivliyə çox vacib idi. Çünki ölkəmizi istəməyən bəzi qüvvələr oradan ölkəmizə qarşı heç də real olmayan fikirlər səsləndirilirdi və biz orada çalışırdıq ki, bütün bunların qarşısı alınsın və bunu bütün ölkə gəncləri olaraq hər birimiz üzərimizə düşən vəzifəni layiqincə yerinə yetirdik və bütün bunların öhdəsindən gələ bildik. Daha sonra isə keçirilən Bakı 2017 4-cü İslam Həmrəliyi oyunları çərçivəsində həm beynəlxalq, həm ölkəmizdə, həm regionlarda bir çox tədbirlər keçirildi və rəhbəli olduğum layihə də məhz bu istiqamətdə gənclərin bilik və bacarıqlarının artırılması, onların bu sahədə olan maraqlarının üzə çıxarılması və onların fikirlərinin, təkliflərinin həmin oyunlar çərçivəsində, oyunlar keçirilən ərəfədə səsləndirilməsi və onların təbii ki, yerinə yetirilməsi idi. Elman, bax, qatıldığın və rəhbəri olduğun layihələr təkcə bunlarla bitmir. Biraz bizə ətraflı məlumat ver. Daha hansı layihələr var? Mən istəyərdim sizə bu son illərdə olan layihələrdən söz açım. Son illərdə həyata keçirdiyimiz layihələr əsasən 2 fevral Gənclər Günü ilə bağlı Milli Məclisdə çox böyük bir tədbir olmuşdu. Burada həm deputatlar, həm aidiyyəti dövlət qurumları, Gənclər İdman Nazirliyinin nümayəndələri iştirak etmişdi. Ümumiyyətcə, gənclər tərəfindən Milli Məclisə təklif etdiyimiz bu cür layihələrin həyata keçirilməsində bizə dəstəklərini əsirgəmirlər, bizə dəstək göstərirlər. Və bu layihələrdən ən böyüyü də bir daha vurğulamaq istəyərdim. Xocalı soyqırımının bu 25 illiyi ilə bağlı həyata keçirdiyimiz bu qanun layihəsinin hazırlanması, ərsəyə gətirilməsi və təqdim olunması idi. Çox böyük zəhmət tələb edirdi, çox böyük iş tələb edirdi. Bunu da ərsəyə gətirə bildik. Hal-hazırda da bu istiqamətdə iş görülür və əlbəttə ki, bu hər birimizin gündəlik fəaliyyətidir, gündəlik işidir ki, bu cür reallıqların, bu cür həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması. Çox doğru vurğuladın. Bu təkcə iş olaraq qalmır, vətəndaş olaraq da bizim hər birimizin borcudur ki, Azərbaycana olan haqsızlıqlar, Qarabağ həqiqətlərini dünyaya daha düzgün şəkildə çatdıraq və fərd olaraq hər birimizin borcudur bu. Elman, planların bununla bitmir. Qeyd etdiyin kimi, bayaq söhbətimiz əsnasında böyük bir layihə var ki, hal-hazırda onun üzərində çalışırsan, biraz onun haqqında da məlumat ver. Hər il 2 fevral Gənclər Günü münasibəti ilə İdarə etmədə İslahatlar və Gənclik layihəsinin həyata keçirilməsinə başlamışıq. Keçən il artıq birinci layihəmiz oldu. Bu, Milli Məclisdə keçirildi bu görüş. Gənclər Milli Məclisdə öz təklif və tövsiyələr, öz fikirlərini bildirdilər burada aidiyyəti dövlət qurumlarına, həmçinin ölkənin qanunverici orqanına və layihə rəhbəri olduğum bu layihəni əsasən hər il bu 2 fevralı keçirmək məqsədim ondan ibarətdir ki, gənclərin dövlət strukturlarında idarə etmədə olan iştirakı, bu iştirakın artırılması və buna diqqətin daha da yönəldilməsi məqsədini daşıyır. Bundan əlavə, Elman, sən başqa da maraqların var. Bütün bu ictimai fəaliyyətlərdən vaxt tapıb, həm rəsmə çox böyük marağın var, həm də idmana. Biraz da bunlardan danışaq. İlk öncə uşaqlıqda idmanla məşğul olmuşam. Karate, güləş və sambo növrə üzrə. Karate üzrə sarı kəmər almışam, lap kiçik vaxtlarımdan. Daha sonra bir müddət üzgüçü ilə məşğul oldum və son illərdə rəssamlıqla. Rəssamlıqla məşğul oldum və bugün də vaxt tapanda çalışıram, istifadə edeyim o bacarıqlardan müəyyən qədər. Bir növ rəsm çəkməklə həm işin stresini atmış olursan, həm də yaradıcı işlə məşğul olursan. Elman, masanın üzərində bir çox diplomların, təşəkkürnamələrin var. Biraz da bunlar haqqında məlumat ver. Hansı nailiyyətlərə görə almışsan onları? Bu nailiyyətlərim, bunlar bir qismidir. Yəni, masaya yerləşdiyi qədər bura gətirə bildik. Diplomlarım Birləşmiş Millətlər Təşkilatının Azərbaycandakı ofisi tərəfindən
layihə həyata keçirildi 3 nominasiya üzrə. Bu nominasiyalarda insan hüquqları, uşaq hüquqları və sağlamlıq hüquqlarının tanınması və onların təbliğ olunması istiqamətində idi. Həmin nominasiya üzrə keçirilən müsabiqədə birinci yer qazanmışdım. Daha sonra orada Madrid Beynəlxalq Fəaliyyət Planının 10 illiyinə həsr olunmuş foto müsabiqə var. Orada da həvəsləndirici mükafatla təltif olmuşdum. Daha sonra Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən Azərbaycanın gələcəyi mükafatına layiq görülmüşəm və digər iştirak etdiyim təlimlər, görüşlər, həmçinin konferanslarda sertifikatlar, diplomlar və fəxri fərmanlarla təltif olmuşam. Çox gözəl. Bax, təqdimatında dediyim, söhbətimizdə davam etdirdiyimiz kimi bu ictimai fəaliyyətinin davamı olaraq nə işlər görməyi planlayırsan? Təbii ki, bundan sonra bugünə kimi gördüyümüz işlər necə ölkəmizin inkişafı uğrunda, ölkəmizin daha da qüdrətlənməsi və güclənməsi istiqamətində olubsa, bundan sonraki fəaliyyətimiz də sırf o istiqamətdə köklənəcək, sırf o istiqamətdə fəaliyyət göstərəcəm və çalışacağım ki, dövlətimə, ölkəmə layiqli vətəndaş kimi formalaşım, yetişim və gələcək fəaliyyət istiqamətim bu istiqamətdə, bu sahə üzrə formalaşsın. Elman, bax, bugünkü verilişimizin mövzusu plandır. Elman planlarını necə qurur ki, bütün bunları çatdırır, bütün bu uğurları əldə edib və daha da uğurlar qazanacaq? Bunun üçün əsas səbəb nədir? Bunun üçün əsas səbəb insanın öz iradəsidir. Təbii ki, əgər sən qarşına qoyduğun hədəfə həqiqətən də çatmaq istəyirsənsə, o hədəfə çatmaq uğrunda mübarizə də aparmalısan, o hədəfə çatmaq uğrunda qalib də olmalısan, məğlub da olmalısan, bütün yollardan keçməlisən və bu keçdiyin yollarda heç vaxt özünü uduzmuş hesab etməyəsən. Və gördüyün bütün bu fəaliyyəti, gördüyün bütün bu işləri özünə məşğuliyyət kimi deyil, sanki sana sevdiyin bir işi görürsən və bunun qarşılığını gözləmədən edəsən. Çünki qarşılığını gözləmədən etdiyin bütün işlərin əvəzini mütləq alırsan. Elman, çox sağ ol. Çox gözəl söhbətimiz alındı. Çox marifləndirici söhbətimiz alındı. Sənə təşəkkürümü bildirirəm. Uğurların davamlı olsun və səni yeni uğurlarınla biz yenidən Maqidə görmək istəyirik. Çox sağ ol. Çox sağ ol, minnətdaram. Timur, təşəkkür edirəm bu ifaya görə. Buyur, özünü təqdim elə, gənclərimiz səni tanısın. Salam, hər birinizi salamlayıram. Mən sizə təşəkkür edirəm bu gözəl verişə məni dəvət elədiyiniz üçün. Özüm haqqında mən Timur Hüseynov, 1987-ci il təvəllüdlüyəm. Haradasa bir 8-9 ilə yaxındır ki, profesional vokalla məşğulam. Bir çox tədbirlərdə çıxış eləmişəm. Həm vokalist kimi, həm də ki, öz səs yazma studiyamda səs rejissoru kimi fəaliyyət göstərəm. Bir də bəzi kinolarda, bəzi epizodlarda aktyor kimi çəkilmişəm. İncəsənətə olan marağın bəllidir, biz bunu bildik. Amma musiqi təhsilini, yəni, nələr öyrənirsən, kimlərdən öyrənirsən, profesional müəllimlərin kimlərdir? Mənim vokal müəllimim Azərbaycanın xalq artisti. Gəncə Dövlət Filarmoniyasının direktoru Samir Cəfərov olub, Samir müəllim. Yəni, mən hal-hazırda çox qürur duyuram ki, mən Samir Cəfərovun tələbəsi olmuşam. Samir müəllimdən mən haradasa bir il yarıma yaxın özəl vokal dərsləri almışam. Bu qədər. Repertuarı necə seçirsən? Bax, bizim üçün ifa etdiyin mahnı Türk estradasından idi. Amma Samir Cəfərovun tələbəsi olaraq ondan öyrəndiklərinlə bizim klasik musiqilərimizə də üst tuta bilərsən. Bəli, düzdür. Yəni, məndə bir çox janrlarda oxuyuram. Azərbaycan estradası da olur, klasik estradası da olur, türk də olur, türkü də olur, rus da olur, hər cürə, yəni italyan da olur. Timur, çox sağ ol, sənə təşəkkür edirəm. Uğurların davamlı olsun. Sonda istəyirsən bizə ifa edəcəyin mahnını təqdim elə. Sağ olun, çox sağ olun. Mən sizə təşəkkür edirəm məni bu verilişə dəvət elədiyiniz üçün. İkinci mahnım Nadir Əzimovun bəstəsində. Allah rəhmət eləsin, Azərbaycanın gözəl müğənnisi Rüfət Mehdiyevin repertuarından Darıxdım mahnısı olacaq. Buyur, dinləyək.
küçələrə Dözürəm bilə-bilə Sənsiz açan səhərə Yarpaqlar pıçıldayır Küləyin nəfəsində Ürəyim sızıldayır Bu gecənin səsində Darıxdım, darıxıram Yenə sənsiz bu axşam Bu sənli dünyada Sənsiz qalmışam Darıxdım, darıxıram Yenə sənsiz bu axşam Bu sənli dünyada Sənsiz qalmışam Plandan danışdıq. Planınız uğursuz alınıbsa, narahat olmayın. A planı işə yaramırsa, əlifbada digər hərflər də var. Bugünlük bu qədər dostlar, görüşərik.